Goranboy rayonunda piyadanın vurulması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qızılhacılı qəsəbə sakini Kəmalə Abdullayeva Nissan markalı avtomobili idarə eləyərkən 2014-cü il təvəllüdlü Zeynəb Bayramovanı vurub. 11 yaşlı qız müxtəlif bədən xəsarətləri alıb. Hazırda vəziyyəti kafidir. Hadisəni törətməkdə şübhəli bilinən Kəmalə Abdullayevanın Goranboy rayon mərkəzi xəstəxanasında həkim işlədiyi bildirilir. Astarada avtomobil ata və azyaşlı oğlunu vurub. Hərəkətdə olan nəqliyyat vasitəsi rayonun Kirşəbə qəsəbə ərazisində 1986-cı il təvəllüdlü Ərçivan qəsəbə sakini Rəhim Rıza oğlu Fərruxovu və oğlu 2022-ci il təvəllüdlü Zəifəni vurub. Hər iki yaralı Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə hospitalizasiya olunub. Vəziyyəti ağır olan azyaşlı reanimasiya şöbəsinə yerləşdirilib. Həkimlər ona qapalı kəllə beyin travması, başın açıq yarası, koma, ataya isə burun nahiyəsinin kəsilmiş yarası diaqnozu qoyublar. Azyaşlının vəziyyəti ağır olaraq qalır. Faktla bağlı araşdırma aparılır.